Mən 1959-cu ildə Gəncə şəhərində anadan olmuşam. Bax, bu gəldiyim ev, bax, mənim ata evimdir. Bax, bu gördüyümüz məhəllədə mən futbol oynamışam. Uşaqlığımı bu uşaqlarla, uşaqlar oynayan kimi keçirtmişəm. Mən bir günləri Abramenko Konstantin, Lokomotiv cəmiyyətinin məşqçisi. O məni burada görəndən sonra dəvət elədi Lokomotivə. Lokomotivdə başladım böyük futbolla məşğul olmağa. Bax, bura məni xatırladır 1966-cı ildə. O vaxtları mənim 7 yaşım var idi. Mənim ata evimlə, o məhəllədə oynadığım futbolda Abramenko Kostya dayı deyirdilər. O məni götürdü, gətirdi, bax, bu otaqda bir dəfə məndən görüşdü. Mənə başa saldı ki, bax, sən nə edirsən, nə arıyırsan. Doğrudan da burada belə mükafatlar o vaxtları yox idi. 1966-cı ildə o vaxtları mənim 7 yaşım var idi. Neftçi komandası üçüncüyə götürmüşdü, bürünc medal almışdı. Mən o qədər həvəsli idim ki, onun dediyi şeylərin hamısını yerinə yetirirdim. Bax, dediyi sözləri, söhbətləri, bu hansı ki, bu şəkilləri göstərirdi mənə ki, bax, bu kimdir? Bax, burada dahi futbolistlər, esteri idman ustası, əməkdar idman ustası, futbolçular olubdu burada. Burada elə gözəl futbolçular var, burada Asif Əliyev, məsələ, futbolu burada öyrənibdir. Mehman Allahverdiyev, bax, burada öyrənibdir. Bax, bu otaqda, bax, gəlmiş ki, Başarlı Əhmədov, bax, burada öyrənibdir. Sergey Kramarenko, Nürəddin Əliyev, burada Yunis Hüseynov, Vidadi Rzayev, bax, şəkillərə baxdıqca, baxarsınız ki, burada dahi bir gözəl futbolçular boya başa çatıbdır. Futbol oyunlarını, oyunumuzu burada öyrənmişik. Koçda dayı deyirdik, o özü svarşik idi. Ancaq futbola, idmana o qədər böyük həvəsi, ürəyi var ki, biz balaca olan vaxtı bizə nələr öyrətmirdi o. Bax, bu torpaqda indi çağırıq biz çölə, siz o idman meydançasını görəcəksiniz. Qabaq, futbolu oynayardılar göy çəmənlikdə, futbolu oynayardılar gözəl bir yerdə. Ancaq burada həmişə daşlı, tozun, torpağın içində o kişi buraları əziyyət çəkib sulayardı. Bax, buranı özü tikibdi, bizim əlimizlə, o uşaqların bir köməyinlə. Hərə, nə bilim, biri qum gətirərdi, biri pesok gətirərdi, biri daş gətirərdi, biri çəmək gətirərdi. Bax, buranı, bu otağı, bu öz zəhmətlə də, bizim də bir barada zəhmətimiz dəyibdi, ancaq onun qədər dəyməyibdi. Bax, 1976-cı ildə
Dətkoş isə mənim əlimə tutub məni verdi Dinamo Aşqabad komandasına. Oranın da baş məşqçi Müzəffər Qasımov idi. Onu onda dərk elədim ki, doğrudan da həmi çətin oyundu, həmi kədərli oyundu, həmi də sevinç gətirən bir oyundu. O indi görürsünüz nə gözəl toplar çıxır. Ancaq bizim oynayan vaxtımızda bir dənə bir top var idi. O da yarısı ağ idi, yarısı qara idi. Mən bunu həmişə deyirəm. Öz ürəyimdə tuturam. Yəni onun bir mənası var idi. Məna da o idi ki, yəni udanda insanın üzü ağarırdı, uzanda insanın üzü qararırdı. Koçta dayı qulaqasın, koçta dayımız bax, oradan ətər qoysa, sən biraz bizdən köküydün, oranı ki, tullana bilmirdin, yıxılırdı. Bəli, bəli. Biz indi Allahımızın... Gözəl futbolist olur, gözəl lokomotivdə oynamasa da, Dinamo Aşqabadda oynayıbdır, sonra Aşqabada gedib üçün. Koçta dayı, koçta dayı. Yetiştir. Biz ömür boyu nə qədər kəyərdə yaşayırıq. Nürəddin müəllim, demək hamımız 1976-cı ildə bu Babı stadiondan mən böyük futbola ayağımı atıram. Demək, məni Müzəffər Qasımov oyunumu izləyə-izləyə məni buradan, bax bu meydansadan götürüb apardı Dinamo Aşqabada. Mən gəldim, Dinamo Aşqabadda futbolistlərlə tanış oldum. Başladım böyük futbola, addım atdım. Bu 1976-cı ildə birinci oyunum Quryaların çıxıcı ilə olubdu. Oyunum Müzəffər müəllim məni ikinci hissə oyuna bıraxdı. Həmən oyunda yeganə qolum idi ki, birinci qolumu vururdum. O qədər sevinirdim ki, həmən meydansada Lev Yaşin kimi, Labanovski kimi, Müzəffər Qasımov kimi, Nizami Salahov kimi futbolçular oynayıbdı. Mənim sevincimin həddi hüdudu yox idi. Özü də gördüyünüz bu tribuna hamısı doluydu. Stadion burada bir 30 min adam var idi. 30 min adam bu insanları, bu futbolçuları alqışlayırdı. Mən də özüm çaşıb qalmışdım ki, bu nədir də? Məsələn, cavan bir uşaq, məsələn 17 yaşım var. 17 yaşında məni Müzəffər Qasımov yaxşı oynadığıma görə Lokomotiv komandasından seçib gətirib məni çıxardı Dinamo Aşqabad komandasına. Birinci oyunumu zamanında xalqımı, millətimi, gəncəlləri sevindirmək üçün Silisibə ilə qol vurmuşam. Yəni bunu görəndən sonra Müzəffər müəllimdən soruşublar ki, bunu hardan tapıbsan bu futbolçunu? Bunun sürəti gözəldir. Bunun qaçışı, vuruşu, nə bilim belə udarları zadı yaxşıdır.
artıq mən Neftçinin bazasındayam. 1976-cı ildə noyabrın 28-də Dinamo Kirovaddan məni Neftçi komandasına dəvət etdilər. Gennadi Borisoviç Bondarenko Neftçinin baş məşqçisi idi. Komanda 1-ci liqadan Vışiriya çıxmışdı. Futbolçu dostlarımla, Anatoli Banişevski ilə, Smolnikovla, Füzuli Cavadovla, İskəndər Cavadovla və o futbolçularla bir yerdə mən bu həmin bu meydançada məşq eləmişəm, burada hazırlamışam. Böyük futbola bax bu bazada başlamışam. Vışiriyada başlamışam burada oyunları keçirməyə. Yəni biz burada hazırlaşa Neftçinin bazasında biz Dinamo Tbilisi, Dinamo Kiyev, Spartak Moskvanı, Yerevan Araratın komandasını biz bunlara qalib gəlirdik. Bax bu polya bizə böyük bir dəstək olurdu, böyük bir güc verirdi, qüvvə verirdi. Ona görə mən öz baş məşqçimə, buranın rəhbərliyinə öz minnətdarlığımı bildirirəm ki, çox əziyyətlər çəkdi komanda bu Şiriqada. 15 il komandamız bu Şiriqada qaldı. Bu otaqda mən bir futbolçu var idi, o da gözəl futbolçudur, Məhərrəm Həsənov, onunla bir yerdə qaldım bu otaqda. Demək, o qədər bizə bir, sən belə istinişdilər ki, yaxınlaşdılar ki, futbolçu azadda. Burada o qədər mən bir gün ərzində elə bir nizam-intizam gördüm ki, qayda qanun gördüm ki, özüm elə bildim ki, hərbi bir xidmətə getmişəm. Bir maraqlı bir hadisə danışacağım, o vaxtlar Heydər eləyib, demək, ulu öndərimiz mənə gözəl bir bir oyunda, Dinamo Tbilisinin oyunda, mən orada xektrik eləmişdim, o həmən oyunda. Məni dəvət eləmişdi öz yanına. Demişdi, mən gələndən sonra, bunlar demək istirahət eləyən vaxtı Soçidə, o vaxt Dəmirçiyan idi, Şıvarnadze idi, Mərkəzi Komitənin birinci adı Heydər Əliyev idi, bunlar bir yerdə dincələndə. Onu mənə özü Heydər Əliyev özü danışdı, bax, qabağa oturub, o söhbəti eləyirdi. Deyir, aradan bir 20 dəqiqə, 15 dəqiqə keçdi, Şıvarnadzenin köməkçisi yaxınlaşdı, gəldi, bunun qulağına nəsə dedi. Danışdı. Danışanda gördüm ki, bu kişinin burası deyir, tərrədi. Soruşdum ki, nə olubdu? Dedi ki, gedər, ya vas pozdravləyəm. Neftçi vıqrıl Dinamo Tbilisi, tri əzin, tri qalazabil, maşallah, Ahmedov. Deyir, biz heç gözləmirdik ki, yəni Neftçi bizi 3-0 mu, 3-1 mi, 3-2 mi uda bilər də. Onlar da çox güclü futbolçular var da, Saşa Kivadze kimi, Darasiya kimi, David Kipiani kimi, Şengeliya kimi, Qutsayev kimi, Qabeliya kimi, gözəl Izborn Esedə oynayan futbolçular vardı. Bir də sabah uşaqlarla da çıxdı. Bunların başlarına bir oyun açdıq, gəl görəsən. Bakıya gələndə məni dəvət elədilər. Bir çayqa gəldi mənim dalımıza, məni götürdülər, apardılar, getdim ora. Getməmişdən qabaq, mənə bir neçə rəhbər şəxslər dedi ki, sən bir sahara getsən, sən getsən Mərkəzi Komitənin birinci katibi Heydər Əliyevin yanına, birdən ola bilsin ki, səndən soruşsanlar, desə, evin varmı, maşının varmı, nəyin varmı? Bunları sən deyirsən ki, hər şeyin vardır. Mən də bunları deyim ki, baş üstə deyərəm. Mən də Heydər Əliyevə gəldim, yanına mən bunun qapıdan mən qapı açıldı, girdim içəri, məni qucaqladı, öpdü, elədi, qaldırdı, ay maşallah, bu boyla sən, adı nədir, bu Dinamo Tbilisinin başına nə oynatıbsan, nə tərsən, nə var, nə yox, sən Azərbaycan xalqını sevindiribsən. Mənə də bir həvəs gəldi, ürək gəldi, az qaldım, elə bir futbol oyunundayım mən. Belə bir şey gəldi mənə. Dedi ki, harada qalırsan, neynirsən? Dedim, Qeydər Əliyev, gəlmişəm Neftçi komandasına bura. Mənim burada, mənə sizin yanınıza gəlməmişdən qabaq, mənə deyiblər ki, deyirlər ki, maşınım var, evim var, pulum var, mevilim var. Mənim də heç nəyim, valla, yoxdur. Bax, həmən o danışdığım otaq həmən otaqdır ki, burada qalır. Ondan sonra o çağırdı, mən o vaxtlar Nəcməddin Əhmədovu, kim bilir, Bax Sovetin sədrini, bir konopkanı bastılar, gəldilər. Deyir, tanıyırsan bu kişini? Deyir, bəli. Deyir, kimdir bu mənim yanımda oturan, kimdir dəvət eləmişəm? Qayda deyir ki, inşallah Əhmədov. Yəni, bizi tanımır da bu. Qayda deyir ki, bunun evi var? Yox. Bunun maşını var? Yox. Bu yoxdur, bu yox, ora, bura. Dedi ki, maşallaha şəhərin mərkəzindən ev verirsən, maşallaha maşın verirsən, maşallaha mevil verirsən, maşallaha qoyun, hər şey verirsən maşallaha Əhmədova. Gözlərin başına bir oyun açıb, hələ işitdiyimə görə ermənilərin də başına oyun açıbdır. Ondan sonra mənə, dedi baş üstə, mən telefonla da
ulu öndərimiz yazdı otaqda. Öz nömrəsini yazdı, altdan qol çəkdi, dedi maşallah. Bunları şeyləyəndən sonra mənə xəbər verirsən. Bax, zəng edirsən bu nömrəyə. Artıq bədən tərbiyəsi akademiyasındayam. Önəmli idi ki, Neftçidə oynaya-oynaya ailə məktəbə, instituta girmək bütün idmançılar üçün fərəh idi. Onun kimi də mən də 1980-ci ilin əvvəllərində, 81-ci ildə daxil oldum bədən tərbiyəsi akademiyasına, 85-ci ildə buranı qutardım. Gözəl burada xatirələrim olubdur, müəllimlərim olubdur, gözəl kafedra müdürüm olubdur. Burada gözəl futbolistlər təhsil alıblar. Mən bu meydansada çox məşqlər eləmişəm, çox oyunlar oynamışam. Respublikada oyunlar keçirilirdi, instituslar arasında. Kubok oyunları idi, bəzi turnirlər var idi. Demək, mən Bədən Tərbiyəsi Universitetinin komandasında oynayırdım, həm də Neftçi komandasında oynayırdım. O komandada oynayan futbolçulardan Asim Xuciyev idi, mən idim, Ələddin Ələkbərov idi. Çox güclü komandamız var idi bizim, hamımız da Neftçi komandasında oynayırdıq. Ona görə öz sözümüz həmisi Neftçi komandasında deyirdik, həmi də Bədən Tərbiyəsi Universitetinin komandasında deyirdik. Burada da bizim komandamız pastayın lideri olurdu, çox yerləri, birinci yerləri kuboku götürürdük. Ona görə bizə yaxşı mükafatlar zadlar verilirdi. Yəni, bu institutda mən çox şeylər görmüşəm. Yəni, 4 il, 5 il ərzində o qədər yaxşı müəllimlərimiz olubdur, bizə hazırlaşdıran müəllimlərimiz olubdur. Gözəl dostluq mən burada görmüşəm, dostlarım olubdur. Ona görə mən bu institutdan da, bu akademiyadan çox razıyam. Hal-hazırda özümün ürək sözlərimi burada başa çatdırıram. Buranı görəndə həmi sevinirəm, həmi də kədərlənirəm. Burada xalqımı, millətimi sevindirmək üçün mənim o qədər əziyyətim, o qədər gücüm, qüvvəm əldə sərf eləmişəm ki, inanırsınız, mən bu xatirələrin hamısını sizə danışacağım. Artıq 1977-ci il birinci oyunun babı Tobi Bəhrəmov adına özdə SSR-in ən güclü klublarından biri olan Spartak Moskva ilə oynamışıq. Mənim də baş məşqçimiz Genadi Barisov Bandarenko sastava qoyub həmən vaxtı. Bilir ki, mənim sürətim dalıb güclüydü. Bu moment, belə bir moment yarandı. Onların qapçıları, Spartan qapçısı çox güclü, güclü qapçısı var idi. Izbor Lesterin yığma qapçısı idi, Renat Dasay. Mən bir şey xatırladım ki, üçüncü dəqiqə idi, Asif Əliyev bir 35 metrdən udar elədi. Demək, dəydim onun sinəsinə, mən həmən topu varotuya vura bilmədim. Üçüncü dəqiqədə həmən şotlasa bilərdim. Gördüm, zamatı da birinci dəfə idi poliyə çıxırdım, zamat hələ məni tanımırdı. Demək, bizdə orta liniyada yarım müdafiəçilərdən güclü müdafiəçilərimiz var idi. Demək, Əli Rəhmanov idi, kapitan komandamız, Səməd Qurbanov idi, Asif Əliyev idi, Tofiq Abbasov idi. Demək, bir moment yaranıb ki, bunların topları əlinə top keçdikcə deyir, maşallah, qaçdır, maşallah, qaçdır, maşallah, qaçdır. Bunlar bildim, bunlar mənə tutulurlar, mən qaçıram, bunlar mənə tutulurlar, mən qaçıram. Bir də elə bildim ki, mənim tablo da yadımdan çıxıbdı. Mən dedim ki, indi oyun qutardı da, bu 45 dəqiqə qutardı. Bir də başımı belə qaldırdım, tabloya baxdım, gördüm, hələ 20-ci dəqiqədir, 25 dəqiqə dalda vardı. Mən bunlara başa salmaq istədim, Əsəməd, biraz topu saxlayın, mən biraz dincəlim. Topu saxlayın, dincəlim. Axırı, demək, şotu da açdıq, hər nəsə, həmən oyunu da biz udduq. Birinci taymdan sonra mən gəldim, açıq özümü itiraf elədim ki, yəni ki, baş məsələ dedim ki, mənim gücüm yoxdur, mənim gücüm tükənibdir. Həmən momentdə tək napadaş oynayırdım qabaqda, hücumçuydum. Məni 45 dəqiqə oynadım, 45 dəqiqədən sonra məni dəyişdilər, kimsə mənim yerimə çıxdı, hələ indi onu xatırlaya bilmirəm. Demək, həmən oyunu Spartak Moskvanı 3-1 udduq, ikisini də Asif Əliyev vurmuşdu qolların. Birinci, mənim ayağımın düşərlisi oldu ki, həm adıma layiq maşallaha görə, həm də ayağım düşərli oldu komandamıza ki, biz Spartak Moskvanı evdə 3-1 udduq. Bu 1977-ci il idi.
78-ci ildə bir neçə dənə oyunlarda da çıxış eləmişəm, kubok oyunlarında zaddan. İndi cavan idim, bu da napadaş çox olduğuna görə hücumçu Neftçidə 9 dənə hücumçu var idi. Əvəzedici heyətdə oynayırdım, o əvəzedici heyətdə məni salırlar demək 18-liyin içinə. 77-78-ci də hərbi xidmətə yollandım, getdim. Çox sevindirici bir haldır ki, bu günləri hal-hazırda mən Naxçıvan şəhərindəyəm. 1979-cu il xatirələri yadımdadır. Bax, həmən bu meydançada mən bir ləzzət çəkmişəm. Xalqın, millətimizin sevincini almışam. Mənim burada oynadığım oyunlarda bütün xalqımızı, Naxçıvan millətini, xalqını sevindirmişəm. İnanırsınız ki, burada saat 5-də oyun başlayırdı, saat 3-dən stadion ağzına kimi dolu olurdu. O vaxtları belə bir gözəl meydança yox idi. Baxmayaraq ki, seri devri idi. Biz 2-ci liqanın 9-cu zonasında oynayırdıq. Orada özünüz bilirsiniz ki, seri devrində hansı komandalar var idi, gözəl bir komandalar var idi. O komandalardan biri də Araz Naxçıvan idi. Xatırlayıram ki, bizim burada oyunumuzun əksər qiymətini verən xalqımız idi, millətimiz idi. Biz burada 1-0 hesabı ilə retki komandalar udardıq. Biz burada komandaları 4-0, 5-0, 6-0 durduq. Ona görə 78-ci ildə Araz Naxçıvan komandası 2-ci liqanın 9-cu zonasında iştirak edəndə böyük bir məğlubiyyətlərlə üzləşirdi. Ondan sonra 78-ci il dekabr ayı, noyabr ayında Əhməd Ələsgərov özünlə Odessanın o gözəl futbolçularını gətirdi. Sapojnikov, Pavlenkanı, Kaçuru, çox gözəl Sakalovskini, gözəl futbolçuları götürdü, gəldi Araz Naxçıvan komandasına. Biz də, mən də hərbidə, Neftçidə oynayandan sonra hərbi xidmətdə gəldim, oldum. Hərbi xidmətdən SKA-dan birbaşa mən də Əhməd Ələsgərov dəvət elədi Araz Naxçıvanı. Burada başladım fəaliyyətimi başlamağa. Burada nələr görmüşdüm burada, nələr oyunlar var idi burada. Özüm də özümə cavan idim, 20 yaş, 19 yaşım var idi. Mənim burada oynadığım devirdə bir 50 dənə gol vurmuşam mən burada. Mənim ən gözəl xatırladığım oyunlardan birini mən sizə deyəcəm. Biz İspanakiyyətin Qarabağ komandası var idi. Bunlarla biz oyuna çıxmamışdan qabaq Əbizadə qayıtdı, gəlin burada neçə oynayalım, belə Əhməd Ələsgərova. O demiş ki, sən nə danışarsan, burada neçə oynamaq olar, burada bizi burada öldürərlər. Naxçıvan prokuroru Həbib müəllim vardı, Rızayev. O bir günləri axtardı, tapdı ki, bu maşallah hara qaçıb, gizlənibdir. Bu gəliblər, iki gündür bu komandalar buradadır. Burada deyirlər ki, Qarabağ komandası, İspanya komandası Araz Naxçıvana 5 dənə vuracaq. Qayıtım deyim, denən ki, qol vurana nə qədər pul verəcəm, qol buraxmayana nə qədər pul verəcəm. Bizə də bir gözəl Allah qəni-qəni rəhmət eləsin, o da dürəsini dəyişir, Elxan Babayev var idi, qapçı. Dedim, Elxan Allahın verdi, deyir, nədir? Dedi ki, 1500 rubl adnədir, qol vurana mən pul verəcəm. Bax, o vaxtları gələ deyirəm ki, stadion belə deyirdi, Həbib müəllim bu tribunada oturmuşdu rəhbərliklə. Oyunumuz başladı, 4-cü dəqiqə idi. Mən həmən bu Barotiya, bu Barotiya, 4-cü dəqiqə. Ali Qaxanov keçdi qıraqdan, mən 4-cü dəqiqədə qol vurdum. O moment məni, camaat dağıdırdı stadionu. O moment məni maraqlandıran burada bir Həbib müəllim idi. Mən oradan qaça-qaça gəldim bu Həbib müəllimin yanına. Əlim belə qaldırdım, o da başladı mənə əl çalmağa. Yəni, 1500 pulum vardı. Başladıq, 18-ci dəqiqədə burada bir ştrafnoy var idi. Sol ayağımla buradan vurdum, getdi düz 9-luğa girdi. Futbolistlər həməşə qol vuranda deyir 9-luğa vur, amma da mən deyəsən ya 8-lik idi, ya 9-luq idi. 8-li ilə 9-luğun arasında belə bir qol vurdum ki, onu heç qapısı, Vışilikada oradan vura qapısına götürə bilməzdilər. İkinci qolu vuranda belə fırlanırdım oca getməyə, əllədim camada, gördüm yox, belə dönüm, gəlim Həbib müəllim yanına. Gəldim gənə bura, Həbib müəllim yanına, əlim belə qaldırdım, Həbib müəllimlə belə öpürəm, belə Həbib müəllim, belə ora bura, 3000 rublum vardı. Həbib müəllim, gəldim nəsə, Həbib müəllim də əl çağırdı, gəldik, sentrdən bunlar başladılar, 38-ci dəqiqədə mən 3-cü qolumu vurdum, xektirik elədim. 3-cü qolumu vuranda gəldim, Həbib oradan qasa-qasa gəldim, Həbib müəllimin yanına burada, əlimlə belə, ora-bura bellədim, gördüm, Həbib müəllim əl çala-çala əlini bellədi. Bellədi, onun mənasını mən bilmədim, nəsə 1-0, biz birinci hissə 3-0 hesabı ilə qalib gəldik, getdik
Razivalkaya. Razivalkaya gedəndə dedim özüm Həbib müəllim oradan düşüb gəlib Razivalkaya. Gəldim. Gəldi bizə dedi ki, təbrik edirəm belə ora bura. Dedim hələ oyun qurtarmayıb, axı təbrik edibsiz. Deyir, mənim artıq pulum qurtardı. Mən dedi puldan artıq sizə bu sələm ağalla pul verə bilmərəm. Nəsə ikinci sayım oyun başladı. Biz bu Qarabağ komandasına 7-0 hesabı ilə qalib gəldik. Burada gözəl futbolçular oynayıbdı. Burada gözəl qapıçı olub Elxan Babayev. Elxan Babayev mən deyirdim ki, başqa bizim Azərbaycanın qapıçıları çox güclü olublar. Mən deyirdim ki, Elxan Babayev Şexov kimi bir futbolçu idi. Yerindən 2 metrə yuxarı qalxıb pasatka ilə topu götürüb yerə düşürdü. Həm xalq üçün oynayırdı, həm özü üçün oynayırdı, həm futbolçular üçün oynayırdı. Çox gözəl qapıçı idi. Mən artıq ondan çox danışırdım ki, Əhməd müəllim nə qədər elədi onu yalvar yaxışla ki, onu biz Neftçi komandasına gətirək. O bu Araz Naxçıvan komandasını artıq buraxmadı, heç ara buraxmadı. Axıra kimi də o bu Araz komandasında oyunu başa vurdu. Bir də bura yadıma düşür, bu Razivalkaya mən biz buradan gedəndə o Əbizadənin də bir sözü yadımdadır ki, dedi ki, gəlin neçə oynayalım. Dedim, biz burada bu oyunu ya neçə oynayaq ya uzaq, bizi burada tişə-tişə edərlər, bizi öldürərlər bu camat. Siz baxın görün, burada xalqına qayırır. O vaxtı belə deyildi, camat özündən stol gətirirdi, o yerdə otururdular, o pəkənlərdə otururdular. Ağzına kimi stadion doluydu. Biz buradan Perifdə də oyun qutarandan sonra da buradan Piyadacana bax ora getmək üçün böyük bir polis şəxsi heyət dururdu. Biz onların arası ilə gedirdik. Allah eləməsin bizim neçə oynasaq ya biz udutsaq biz orada oran gedə bilməzdik. Biz artıq camat çıxandan sonra biz gedə bilərik buradan. Demək bir momentdə biz oynayırıq Batumi ilə. Leysan da yağış gedir. Bir moment dedim ki, camat adam qalmaz da burada. Şotdan 0-0 idi. Mənim bir dostum var idi, Allah ona qəni-qəni rəhmət eləsin. Futbolumuzun, fan klubumuzun şahı idi, patişahı idi. Araz Naxçıvan komandasının şahı, patişahı bizdən hər yeri gedərdi. Batumla oynayanda şot 0-0 idi, yağışla leysan gedir. Bir də başımı buradan qaldırdım, ora baxanda gördüm ki, nə danırsan, camat köynəyini çıxardıb, çılpaqda Araz, Araz, Araz. Bu səsləri işləndən sonra bizə duayına bir güc qüvvə gəldi. Biz bunları bilmirəm 4-0 idi, 5-0 idi bu komandanı. Ondan sonra onu gördüm ki, tapdıq sonradan sonra bir dənə rəhbərlikdən başqa hamı buraya elə bir çılpaq idi. O qədər insanın bədəni o qədər istilənmişdi ki, o qədər bizə enerji verdi ki bunlar. Biz o komandanı burada məhv elədik. Bura gələn komandaların çoxu məhv olurdu. Ona görə ki, Araz Naxçıvana getmək üçün onlar bir-birindən görüşürdülər. O deyirdi ki, Santre idi, lokomotiv var idi. Buna deyirdi, nətər oldu, deyir, gedərsiz, baxarsınız. Gedərsiz, baxarsınız. Gəldilər, baxırdılar, gördülər ki, 4 dənə bundan buraxırlarsa, 5 dənə bundan buraxırdılar. Sizə deyim ki, sezonun axırına kimi yox, bir neçə sezon qalmış, mənə əl çəkmirdilər. Demək, Bakıdan, Neftçidən, Əhməd Ələsərov gedəndə bütün saçları özündən aparmışdı. Elə bil, Neftçi komandası bu Şiriqadan düşürdü, Perviliqiya. Araz komandası 2-ci liqadan çıxırdı Perviliqiya. Demək o vaxtı belə bir moment yarandı ki, yalvar yaxışla buradan Həbib müəllimdən əl çəkmədilər. Sonra Mərkəzi Komitənin birinci katibi Heydər Əliyev o vaxtları bir dənə sözlə bizim futbolçuların hamısını Neftçiyə gətirdi. Bizim o vaxtlarla Neftçiyə gələndə komandamızın 9 xalı var idi Neftçi komandasına. Naxçıvanın yetirmələri idi ki, Əhməd Ələsərovun başdan yığışıb. Bu sastavla biz gəldik, o sastavla Neftçi komandasının, məsələn, Smolnikov idi orada, Bəxtiyar Qulamov idi, Rafiq Quliyev idi, Arif Orucov idi, baş məşqçisi onda Igor Netta idi 79-cu ildə. Igor Netta oradan komandamız davat elədi, Ruslan Abdullayev təhsil sastavla gəldi bura. Biz demək 9 xalla komandamız birinci yerdə gedirdi, 2-ci liqada 9 xalla. Biz artıq Perviliqiyaya ayaq atmışdıq ki, 7-0 bir komandadır ki, Azərbaycanın Araz komandası Perviliqada çıxış edəcək. Neftçi komandası da 9 xalla birinci sezonu qutarırdı. İkinci sezona başlayanda biz 17 xal yığıb 26 xalla Vışırıqada yerimizi bərkitdik. Vışırıqada qaldıq.
Təzədən 79-cu ildə mən qayıtdım demək Neftçi komandasına. Birinci yadımdadır ki, mən Naxçıvanda oynayan vaxtı oradan birinci oyunumda hərbi xidmətdəki bir-iki ay qalıb qutarmağıma. Biz oynayırıq demək Kırlı Sovetlə, Kubşevlə. Camaat hamısı məni o tanıyırlar, bilirlər, mən Araz Naxçıvanda da güclü hücumcu olmuşam, Neftçidə də güclü hücumcu olmuşam. Demək 3 dəqiqə qalmış məni Əhməd Ələsgərov buraxdı oyuna, 3 dəqiqə qalmış. Centrdən topu nəsə götürürəm, qaçıram, aparıb üçüncü qolu vururam. Ondan sonra da xalq, millət tabiən mən burada da dəstəkləyirlər. 80-ci ildə, 81-ci ildə, 82-ci ildə bizim, mən bütün futbolçular haqqında böyük bir müzakirələr edə bilərəm. Yəni ki, Sergey Kramarenko kimdir, yəni ki, orada qapısı kimi hansı funksiyanı yerinə yetirir. Orada məsələ bizdə Arif Orucov var idi, Rafiq Quliyev var idi o vaxtları. Asəf Namazov idi, Əsgər Abdullayev idi, Asim Xuciyev idi, Rəşid Özbəyov idi, Əbdülqəndir Məmmədov idi, Genadiy Drazdov idi. Yəni bu futbolçular haqqında mən çox danışacağam, tam onları izah edəcəm. Səməd Qurbanov nə üçün yarım müdafiəçidə hansı funksiyanı yerinə yetirirdi? Bizim elə bir ki, Səməd Qurbanov oyunda demək 90 dəqiqə ərzində bizim elə çılloqlarımız olurdu ki, Skarosun oyunumuz olurdu Səndər Cavadovla. O bizim elə bir havamız idi. O topu saxlamağı başarırdı. Bizdə var idi Asif Əliyev məsələn yaxşı gözə pasları var idi. Mən Balişevski ilə oynamışam, mən Smolnikovla oynamışam, mən Səməd Ağaşqarla oynamışam. Mən Elbrus Abbasovla, Füzuli Cavadovla. Yəni belə futbolçularla oynamışam ki, bunlar tarixi şəxsiyyətlər olub. Azərbaycan futbolunun ağır çınarlarını içində gəzdirən futbolçular olub. Demək Əhməd Ələsgərovun vaxtıdır. Bir moment biz oynayırıq Dinamo Tiflisdən Tiflisdə. 1980-ci ildir. Özə Dinamo Tiflisin komandası çox güclü. Stadionda 75.000-80.000 stadionda tamaşaçı gəlir. Orada oynamaq çox çətindir, həddindən artıq. Mən birinci oyunumu çıxdım ora, birinci oyunumda qol vurdum orada. Bir-bir oynadıq. Bir dəfə biz Yelavanla oynayırıq biz burada. Biz 87-ci dəqiqə gedir. Şot 0-0. Neftçi Ararat burada oynayır. Bizə də nisiyə eləmək burada ölüm kimi bir şeydir. Proyqırışdır. Yaşar Vahabzadə keçir soldan, qaldırır 87. Qalxıram göyə, başımla vururam, top gedir, girir 9-luğa. Top gedir 9-luğa girir. Demək, baxıram, stadionda adam yoxdur. Hamı söyə-söyə gedirdi, metroya tərəf gediblər deyil. Bir də eşidiblər ki, maşallah qol vurubdur. 87-ci qədər. Təzdən qayıdır, heç kim inanmayıbdır. Təzdən qayıdırlar stadiona, həmən o topu götürüb aparıb qoyubdur sentrə. İnanırsınız, biz neçə oynayanda, ucuzanda, Allah eləməsin, buralar hamısı yanardı. Burada bir dənə salamat yer qalmazdı. İnsanlar o qədər vəhşiləşirdi ki, o qədər istəyirdi ki, bu 40.000, 45.000, 50.000 adam bu stadiondan çıxır çölə. Gör, nə deməkdir? Bir də eşidirdi ki, Allah eləməsin ki, deyirlər ki, gənclikdə, məsələn, Qasinsa yandı. Məsələn, yandakı putqalar yandı. Yəni, bunu dağıtdılar, bunu partlatdılar. Bizim bu Araratdan sonra bir oyunumuz var idi, biz Paxtakordan oynamışdıq. Burada oyunu duzmuşduq biz. Bizim demək, buradan gənclikdən keçəndə bizim Ekarus getdi girdi, Neftçi yazılmışdı da Ekarusun üstündə. Getdi girdi o yol xalığa, ağaçlığa, oradan bir zorla çıxdıq. Daşa basdılar, bizim maşımız getdi girdi şey, yol xalığa. Biz gedirdik məsələ elə böyle Neftçinin bazasına, biz Neftçinin bazasına gedə bilməzdik, evə də gedə bilmirdik. Qaçıb gizlənirdik qorxumuzdan ki, bizi öldürəcəklər. Yəni mən sözümün məqsədində budur ki, hər ildən ilə biz artırırdıq ki, nəsə edək. Məsələn, İskəndər Cavadov, Əhmədov, bir də Panamaryov. Yəni bu üç nəfər lider idilər komandada. Onda bizim dalımızda gözəl bir yarım müdafiəçilərimiz, zaşindiklərimiz, adımız, qapçılarımız çox güclü olublar. Məsələn, elə momentimiz vardı 1986-cı ildə Rustan Abdullayev baş məşqçi olanda bizim komandamız birinci, üçüncü yeri bölüşdürdü. 22 xalımız var idi. Hər komandanı da vuruşmağı başarırdı. Tək Azərbaycanda yox, bu Tofiq Bəhramov stadionunda yox. Bütün SSR-nin hansı məkanda desən, o komandalarla biz vuruşurduq, o komandalarla qazı edirdik. Məsələn, biz Zenit Leningradı, Zenit Leningradda olmuşuq 2-1. Onlar çempion olmağa baxdı. Dinamo Minskin orada 3 dənə vururdu. Dinamo Kiyevdən oynayırdıq, hesab edin ki, bizi udmaq üçün 1-0 aparırıq. 89-cu dəqiqədə 2 dənə 11 metrə verirlər, vururlar bir-bir edirlər zorla. Yəni çox güclü bizim komandamız, sastavımız var idi. Mən oynadığım dövrdən, momentlərdən ən maraqlısı Dinamo Tiflis olubdu. Demək, özdə biz Dinamo Tiflislə, Araratla oyunlarımız çox prinsipal olubdu. Mən onlarla oynamağa elə bil həsrətlə gözləyirdim ki, onlara vaxt gələcək, mən bunlarla bunları mən burada öldürəcəm. Mən bunları yeyəcəm burada. Bax belə bir vəziyyət yaranırdı məndə. Gecə gündüz yatmırdım elə bil ki,
Yəni elə bir hazırlıq olurdu ki, bunları gördüm ki, polya çıxsınlar. Bir günləri biz 1983-cü ildi Kazbek Tuayevin vaxtında. Demək, Dinamo Tbilisi-lə oyuna başlayanda bunlar nə tər başladılarsa, demək 30-cu saniyə bunlar bizə qol vururlar. Gəldim Sergeyin yanına, topu götürdüm, əlbə vurdum qoltuğuma, getdim, qaçdım çentrə. Topu qoydum, orada başladı. Başladıq, nə başladıq? Demək, 10-cu dəqiqədə bir şotu bərabərləşdirirəm. 18-də şot edirəm 2-1. 38-ci dəqiqədə edirəm onu 3-1. Yəni, bunlara 3 dənə qol vurmaq Dinamo Tbilisə, Neftçi kimi komanda biraz özə cavan, bizim cavan nəsil. Çox bizim kampanyalı komandamız var idi. Bunları 3-1, bunlara qalib gəldik. Bu moment gördüm, bütün camat, millət stadion dağıdır. Elə maşallah, maşallah qışqırırlar, əl çəkmirlər. Hələ mənim 3 qol vurmaqdan əlavə 5 dənə də momentim var idi ki, mən bunlara bir 7-8 dənə vura bilərdim. Elə bir imkanım var idi. Yəni, mənim həmin qaçmaqda gücüm çox idi. Həmin inamım var idi ki, belə bir komandaya qarşı biz niçə eləyə bilməliyik, uza bilməliyik burada. Bunları Əhməd Ələsiyarovun bir sözü vardı, mənim qulağımda sırğa, mənim yanımda demişdi. Axalqaziya ilə danışanda dedi, nə qədər ki mən varam, istəyirsən Bakıda, istəyirsən Tbilisdə. Mən sizlə gecə saat 3-də məni durğusarlar, kimlə oynamağa, deyirəm Dinamo Tbilisdə, Tbilisdə. Yəni, mən sizə uduza bilmərəm, neçə deyirəm mən. Slukhan neçə eləyə bilərik, biz şeydən deyil, Gürcistanda. Burada mümkündür, burada neçə eləmək. Yəni, sözümün məqsədi nədir? Prinsipal komandamız var idi, çox prinsipal. Sadəcə olaraq komandanı 15 il çinimizdə istəyir dağılana qədər bu şirə qədər yüzlər dəsəsində saxladı. 1986-cı ildir. 86-cı ildə biz 66-nın rekordunu vurmalıyıq. Məqsəd qoymuşuq qabağımıza. Panamaryov, İskəndər, mən söhbətimiz, məqsədimiz belə gəlib ki, biz nə qarşıdan qayır, bu illəri biz üçüncü yer götürməliyik, ya ikinci yer götürməliyik. Belə məqsədimiz var. And olsun Allaha, birinci kuru qutardı 22 xalından, biz birinci, üçüncü yeri bölüşdürdük. Hələ bizim o qədər güclü futbolçularımız vardı, nə olimpiski zborniya, nə birinci zborniya. Bizi ora salmırdı. Mən Dajı İskəndər Cavadovdan bir dəfə bizi məcburən bizi saldı Olimpik Qızbor. Yəni 86-cı ildə İskəndərlə biz getmişik Adboruşda oynamağa Rumuniya ilə. Biz oynayırıq şeydə, adləndi, Lujnikidə. Biz Novogorskida zbordayıq. Orada demək Malafeyevdir, Labanovskidir, orada Beskovdur, orada Smanyandır. Mən onların yanında, İskəndərin yanında deyirəm ki, slušaj, зачем нас не вызывайте первый сборный? Вы знаете, почему меня вызывали? İskəndər Cavadov. Потому что я мен бомбардир gedirəm SSR-də. SSR-də bombardir gedən adamı yığma komandaya çağırmırlar. Bilirsən, bu katastrofa deməkdir. Bu bilirsən nə deməkdir? Xəyanət deməkdir də. Burada bilirsən özüm-özümü şey deyə bilmirdim ki, mənim futbol, hokey, sovetski sport məcbur edirdim ki, bura yazsınlar, adımı yazsınlar ki, mən oyunumla mən yazsınlar bura adımı ki, mən bombardir gedirəm. Mən 10 dənə qolu vuranda yazdılar ki, Disiatin qalıza bilmək, Ahmedovla Şahtyora. Anda deyir orada, Bulaxin vurdu 6-cı qolu, Radionov vurdu 5-ci qolu, Maşallah vurdu 10-cu qolu. Mən o 10-cu qolla 1-ci Zvornaya düşə bilmirdim. Məsələn, bizim komandamızda elə futbolçular vardır ki, hansı komandaya götürüb qoysan orada oynayardı. Yığma komandanı vabşi sökərdilər də, elə futbolistlərimiz var idi. Demək, 86-cı ildə mən düşdüm Olimpiski Zvornaya, Zvornada oynadım. Məni 360 dənə futbolçunun içindən 1986-cı ildə 3-cü yazdılar. Birinci Alek Bulaxin oldu, ikinci Radionov oldu, üçüncü də Maşallah Əhmədov oldu. 360 futbolçunun içindən oldu. SSR-nin 33 ən güclü futbolçularından biri oldu 1986-cı ildə. 7-ci sınıf Azərbaycanlıyam ki, Azərbaycanda SSR-nin 33 güclü futbolçuları olmayıbdır. 7-ci sınıf Azərbaycanlıyam ki, mən şəxsən özümdən fəxr edirəm, xalqımla, millətimdən fəxr edirəm ki, məni bu güc-qüvvə verən, bu sevinci verən xalqın millətim olubdur. Sən hesab edək ki, Maşallah Əhmədov oynasın, İskəndər Cavadov oynasın, Panişevski oynasın, stadion da boşdur. Siz görün, biz 13-cü, 12-ci, 10-cu yerdə idi, stadion ağzına kimi doludur. Camat stadion dağıdırdı. Millət dağıdırdı stadion. Thank you.
Demək, mənim futbol kariyeram belə başa çatdı ki, mən bunu bir dəfə demişəm, 1976-cı il noyabr ayının 28-də böyük futbola gəlmişəm, Neftçi klubuna gəlmişəm. 1989-cu ildə noyabrın 28-də böyük futbolla, bax, həmən bu Tofiq Bəhramov adına stadionda vidalaşmışam. Mənə prova deyiblər. Mən bu futbola, xalqıma, millətimə, öz minnətdarımı bildirirəm. Bilirsiniz, ayda 4 dənə oyun olurdu. Onun ikisi VS-də olurdu, ikisi burada olurdu. Xalqım, millətim nə tər sevinclə gəlirdi bu stadiona, nə tər qarşılayırdı bizi. Özdə imini də mənim adım maşallah olduğuna görə mən çox istəyirdilər, məni sevirdilər. İnan, məni bir dəfə də, məsələn, saçlarda görməsəydilər, oyunda biz görməsəydilər, o tuneldən çıxanda bir tunelimiz var burada. Oradan çıxanda görməsəydilər, bu stadionu dağıdardılar. Mən də 10 nömrə oynuyordum. Mən bu xalqıma, millətimə, öz rəhbərlərimə, öz dövlətimin başçısına, öz minnətdarımı bildirirəm. Mən öz işimdən çox razıyam, öz bu futbol oynamadan çox belə həddindən artıq razıyam. Futbol mənə hər şeyi verdi həyatda, hər şeyi verdi. O ki, o yumru topda əziyyət çəkdim, o yumru top mənə böyük belə mükafatlar verdi. Hər şeyi futbola bağlamışam. O bütün həyatımı, canımı, ürəyimi o yumru topa bağlamışam. Ona görə bax bu Tofiq Bəhramov adına bax bu stadiondayam. Burada bu futbol bu stadiona da, bu meydançaya da öz minnətdarlığımı bildirirəm ki, mənə böyük bir sevinci burada bax bu meydançada mənə verilirdi.